44 günlük vətən müharibəsində itkin düşmüş daha bir hərbçimizin şəhid olduğu müəyyənləşib. Bununla bağlı məlumat sosial şəbəkədə yayımlanıb. Bildirilib ki, Quba rayonu 2-ci Nüqədi kəndindən olan baş leytinant Mikayılov Rahim Qabiloğlunun 107 gün sonra şəhid xəbəri gəlib. Qeyd edək ki, 1990-cı il təvəllüdlü Mikayılovun adı Müdafiə Nazirliyinin yayımladığı itkin düşmüş hərbçilərin siyasında yer almışdı. Allah rəhmət eləsin.